bir daha sizləri salamlayıram. Bax, bu möhtəşəm Şəmkir təbiətindən salamlayıram. Bu arxamızdakı bu gözəl, möhtəşəm panorama Şəmkir rayonu Seyfəli kəndinin yaxınlığında Seyfəli su anbarıdır. Bax, bu gözəl mənzərədə durduğumuz yerdə Şəmkir rayonun Varlıhayat kəndinin ərazisidir. Və buradan böyük ustadımız Aşıqalının möhtəşəm bir şeirini dodaq dəyməz cığalı bir tədnisin demək istəyirəm. Deyir, qəddah qəhr eyləsə, dərdi sər artar. Sədasından həsrət qalar yara yar. Aşıq deyər yara yar, dərd səddini yara yar. Tənha qalan haraylar yetişdada yar, ayar. Hədiyan ərz eyləyər nadan lisanın sadiq qalar, sənə aqil yarayar. Dərkeşin qayəsi dərdə sarıdır, əyirdi dərdləri dərdə sarıdır. Aşıq dərdə sarıdır, dərdə səri sarıdır. Qəsrin şahə layıqdır, nədən rəngin sarıdır? Canansız xanələr dərdə sarıdır, əhlihallar yar dərdinə yarayar. Qəhrin sədasına tərsalar ağlar, canla açar qalanda tərsalar ağlar. Aşıq tərsalar ağlar, dərdin tərsalar ağlar. Haqqından aralı kəs, dərsin tərsalar ağlar. Alı yaddan sara tərsalar ağlar, yar, yaranda sayalanar yara. Yar, ustada rəhmət, sizlərə can sağlığı, sağ olun.